Salam. Səlam və səhət. Sabirs regional mədəniyyət idarəsinin təbəri ilə fəaliyyət göstərən Saxta və Pəncənvirazlan xəlası. Siz də bizim növbəti əsərlərimizə bir qədər sayt edincə. Qarşınızda gördüyünüz əsər gürtü rəsamı biyenə tamamlaşdırılmış rəsm əsəridir. Rafiq Məktiyevin portreti təsvir olunub, kətan üzərinə yağlı boy ilə işlənmişdir. Növbətən sərviz naməlum peşkam tərəfindən işlənmişdir. Niştaşlarında təsvir olunub, kətan üzərinə yağlı boya ilə işlənmişdir. Cəfərəvə Məhəmmədov tərəfindən çəkilmişdir. Natirmort adlanır. Kətan üzərinə yağlı boya ilə işlənmişdir. Hazırımızda rəssam Zəyə Hüseyn Həsənbəyovun rəsm əsəridir. Seynal Khalikin portreti təsvir olunub, kətan üzərində yağlı boya ilə işlənmişdir. Növbəti əsərimiz Gürcü rəssamı Venotsmishvili-nin rəsvəsidir. Əsər, əsərdə Saqhir rayonunda sosialist əmək qəhrəmanı Məhəmməd Cəlilovun portreti təsvir olunub, kətan üzərində yağlı boya ilə işlənmişdir. Gördüyünüz bu əsəriniz də yeyirli rəssam Viqar Nuriyevin rəsməsidir. Mənzərə adlanır. Kətan üzərində yağlı boya ilə işlənmişdir. Bəxtsiz kəngərlənin rəsməsidir. Gül əsəri adlanır. Kətan üzərində yağlı boya ilə işlənmişdir. Gürcül əsəri Pəna Samad əsərlər natrimort ağzlanı kətan üzərində yağlı boya ilə işlənmişdir. Əsərdə meyvələr təsvir olunub. Səbətdə. Fikrət Bağı roğlu rəsm əsəridir. Kəbində Bakı təsviri olunub. Kətan üzərində yağlı boya ilə işlənmişdir. Şirəçiq fon rəsm əsəridir. Bakının görüntüsü təsvir olunub. Kətan üzərində yağlı boya ilə işlənmişdir. Növbəsə səyiniz naməlum prezident tərəfindən işlənilib. Daha nətayində qısa təsvir olunub, kağızın üzərində yağlı boya ilə işlənmişdir. Çox sağ olun, təşəkkür edirik izlədiyiniz üçün.